Bütün müəllimlər növbəti həftədən vaksinasiya olunacaq. Bununla da 2021-2022-ci il tədris ilinə normal başlamağı ümid edirik. Bu sözləri Təhsil Naziri Emin Əmirullayev Facebook sosial şəbəkəsində canlı yayımda bildirib. Növbəti həftədən bütün təhsil işçiləri yaşından asılı olmayaraq vaksinasiya olunmağa başlayacaq. Yəni hal-hazırda bilirsiniz ki, ölkə üzrə 40 yaşından yuxarı insanlara vaksinlər olur, amma təhsil işçiləri təhsil işçilərinin fərqi yoxdur. Məktəbə qədər təhsil müəssisələri, yəni uşaq bağçaları, ümumi təhsil məktəbləri, ali təhsil müəssisələri, peşə təhsil müəssisələri, məktəbdən kənar təhsil müəssisələri, yəni bütün bu təhsil müəssisələrində işləyən insanların hər birinə vaksinlərin vurulması prosesinə başlanılacaq. Təhsil Naziri Emin Əmirullayevin Facebook üzərindən suallara cavablandırması Real TV vasitəsilə də canlı yayımlanıb.